Bizim de Spina'da kredi şartlar bizde var. 50 faizini önceden ödeyirsen, kalan 50 faizini ise 3 ay ərzində ödeyebilirsiniz. Bütün hanımları, zövcün hanımları mən de Spina'ya dəvət edirəm. Buyursunlar, qabaqdan 8 mart gəlir. Özünüz özünüzdə, eləcə də sizin sevgililəriniz, həyat yoldaşlarınız sizə hədiyə olaraq ve Spina'da sizin için güzel geyimler alabilirler. Uğurlar size. Öpürüm hamınızı.